Qida təhlükəsizliyi və insanı məhvə aparan genetik silah GDO. Kitabın adı budur, iki hissəli. Və müəllif hüquqlarından onun qeydiyyatını keçirməyə gedəndə gözləyirik, cavab gəlmir. Axırda gedib soruşuruq ki, bəs niyə bizim cavabımız gəlmir? Dedi, elə bir kitab yazmışsınız ki, biz bunu kitab olaraq qəbul eləyə bilmirik. Bu elmi əsərdir. Qida təhlükəsizliyi sahəsində ensiklopediyadır, iki hissəli. Bu bizim üçün çox xoş oldu. Dəfələrlə təkliflər gəldi ki, İqtisad Universitetində dərslik kimi verə bilərik biz bunu. Çünki orada da həmin qida qatqı maddələridir, gen dəyişdirilmiş orqanizmlərin tarixidir. Bu mövzu ümumiyyətlə işlənməmişdi Azərbaycan dilində və ilk idi. Onun ardınca artıq gəldi sağlam həyat, sağlam qida, sağlam gələcək, sağlam qidadan başlayır. Yenə də həmin o tətbiqimizin YECOD qatqı maddələri adında ayrıca kitabdır, sağlam həyata addımladır. Bu şəkildə əsasən qida mövzusunda kitablar yazdıq və yeni bir kitabımız var. Bu da tezliklə inşallah rəy almağı gözləyirik. İslamda, müsəlman aləmində qidalanma. Möhtəşəm bir kitabdır. İnşallah təqdimatı olanda dəvət eləyərəm. Mütləq. Çox maraqlı kitabdır. Çünki biz sağlam qidalanmanın sirlərini deyirik. Necə yeməliyik, nədən, nə qədər yeməliyik. Bunun hamısı İslamda göstərilib. Kitablarımız da çox maraqla qarşılandı və satışa çıxan kimi qutarmağı bir oldu. Bəzilərini layihə çərçivəsində çap elətdirirdik. Gənclərə pulsuz da paylatmışıq. Yəni, əsas odur ki, marifləndirmə, faydalanma yolunda nə əlimizdən gəlirsə edirik. Çünki bütün etdiyimiz bu niyyətlər, bu xoş addımlar sağlam Azərbaycanımız üçündür.